Avtovağzalda qaçırılan avtomobil 4 gün sonra yenidən yerinə qaytarıldı. Polis araşdırma apardı və 2 qardaş saxlanıldı. Hadisə Bakı Beynəlxalq Avtovağzal kompleksinin dayanacağında qeydə alınıb. Belə ki, naməlum şəxs Biləcəri qəsəbə sakini Babayevə məxsus Mercedes markalı avtomobili qaçırıb. Daha sonra bu barədə Babayevin anası Daxili İşlər Nazirliyinin 102 zəng mərkəzi xidmətinə müraciət edib. Binəqədi rayon polis idarəsinin 40-cı polis bölməsində aparılan araşdırmalar nəticəsində müəyyən olunub ki, həmin avtomobil Ağdam rayon sakini 36 yaşlı Cəfərov tərəfindən qaçırılıb. O, fevral ayının 2-sində qaçırdığı Mercedes markalı avtomobili həmin yerə gətirərək ərazidən uzaqlaşıb. Keçirilmiş əməliyyat axtarış tədbirləri nəticəsində nəqliyyat vasitəsini qaçırmaqda şübhəli bilinən Ağdam rayon sakinləri olan 2 qardaş müəyyən edilərək saxlanılıblar. Araşdırmalarla qardaşlardan birinin Cinayət Məcəlləsinin 178-ci dələduzluq maddəsi ilə axtarışda olması da müəyyən edilib. Faktla bağlı araşdırmalar davam etdirilir.